Xoş gördük Məsumə xanım, final oyunudur və Lənkəranda final gününü sizin evinizdə, sizin həyətinizdə keçiririk. Bəli. Buyurun, özünüz haqqında qısa məlumat, ardınca isə nə bişirəcəyik onu. Çox xoş gəlmisiniz. Bütün ATV kanalının işçilərinə, bütün əziyyət çəkənlərə çox sağ ol deyirəm. Həmişə belə xeyir işlər həmişə çəkəsiz. Biz doğrudan da çox sevindim, çox şad oldum. Sizin bu gözəl, ləzzətli oyun Lənkəranda. Bu verilişi həqiqətən çox bəyəndim, çox xoşuma gəldi. Yəni, iki gündür biz, qonaqlar bizi qonaq edirlər. Biz sizin iştirakınızlə suallara cavab, oyunlara oyunları icra edirik. Yəni ki, həqiqətən çox bəyəndim, çox xoşuma gəldi. İkincisi də ki, sizə çox xoş gəlmişsiniz mənim bu bağ evimə. Yəni, burada dağlar, çay, meşə, buranın mənzərəsi, havası çox gözəldir. Çox, yəni, xoşa gələndir. Adam nə qədər burada işləsə də, çalışsa da, yorulmaq bilmir. İnşallah ki, hər şey yaxşı olar. Bilirəm ki, razı qalarsınız. Bu ev, bu qapı sizindir. Hər vaxt qonağımız ola bilərsiniz. Çox sağ olun, sağ olun ki, bu qapını, bu evi həm bizim, həm də iştirakçılarınızın açıq qoydunuz. İndi isə bəli, keçək. Nəsə, belə yenə də zəngin bir süfrə görürük biz. Nə bişirəcəyik? Biz bugün təndirdə hinduşkanın ləvəngisini hazırlamışam. Evli təndirdə, ocaqda biz onun kebabını da, deyək ki, hazırlayacaq. Ondan da əlavə, keçən hinduşkanın kebabı da. Atalar sözü var, deyir, yiyəsən hündüşkanın ətini, bil onun ləzzətini. Çox gözəl dad verir. Hamısı müalicədir, hamısı insan sağlamlığına xeyirdir və biz sizin, necə deyim, bu təbii qidalarla qidalanmağınızı, təmiz hava udmağınızı yalnız və yalnız qibtə edirik və arzuluruq ki, bundan da gözəl anlar, bundan da gözəl i̇nşallah, günlər hər zaman qismətiniz olsun. Allah qoysa, inşallah, Allahın köməkliyinə. İnşallah. İndi bu yeməyimizi biz istiot duz vurmuşuq, deyəsən. Hinduşka hazırdır. Demək olar ki,
bütün istiyotu, tuzu, turşusu vurulur. Bəli. Qaldı bu sveji kebabı həmişə bişirəndə gərək istiyotun duzunu vurasın ki. Aydın. Hə, hə. Quzu ətidir, yəni quzu əti deyil, indi istiyotun duzunu vuracam ki, aydın, bişirəndə inşallah manqalımızda kömürdən qəşəng kebablarımızı eləyəcək. İnşallah. Bizi onda finalda... Mən o qədər çox sevirəm ATV kanalını. Həqiqətən deyirəm. Çox bunu hamı bilir. Ləzzətli oyun çox xoşuma gəldi. Yəni bu son zamanlar bu veriliş elə bil başlayıb. Çox mən həqiqətən çox xoşuma gəldi. Çox bəyəndim. Çox həmişə də izləyirəm ki, qoy baxın, orada nəsə bir şey öyrənim, nəsə bir şey bilmədiyimi götürüm də. Hə. Hə, bizim bu hündüşka yeməyinə duzları vururam. Azca duz vururam. Sonra istiyot vururam ki, biraz dadı, tamı biraz qəşəng dadlı olsun. Özü çox dadlıdır, amma bu ədviyyatlarda biraz dada gətirir də. Bəli. Burada məşhur olar sizin bu kebablarınız. Bəli, bəli. Bütün qazan yeməklərindən hazırlayıram. Bütün kebabları yana hazırlayıram. Maşallah. Demək olar ki, simavarı Valeh müəllim hər gün hazırlayıram, qaynadıram. Özü də bulaq suyu, quyumun suyu, qayadaşların arasından suyum çıxdı. Elə bil ki, bulaq suyu oldu da. Yəni, çox gözəl, dadlı su. Yəni, hətta bu dağlar, meşələr var. Oradan da su çəkmişəm. Bax, görürsən, bilinir oradan. Bəli, bax, bəli, oradan bəli. 23 bulağın bir qolundan suyu çəkdim. Aa. Bir dənə zirəkli elədim ki, qoy bulaq suyum. Bax, o mənim bulağımdır. Bəli, bax, görürsən, orada mənim heykəllərim, o da mənim bulağımdır. Daimə gecə-gündüz su gəlir. Su da çox qəşəng, çox o qədər dadlıdır ki, onun çayından
Qarşıları, gözəl xanımlar, əziz xanımlar, hər birinizi bir daha xoş gördük. Oyunumuz çox yaxşı gedir, çox yaxşı formada gedir. Bəli. Və sizin sayənizdə hər biriniz müəyyən qədər bal qazanmışsınız və üzüb-üzüb gəldik çatdıq quyruğuna və artıq final oyunundayıq. Məsumə xanımın evində qonağıq və bizim daha bir 15 ballı oyunumuz var. Və 15 ballı oyun deyən kimi o dəqiqə avtomatik dönüb baxırıq biz Mixəç xanıma. Çempiondur, çempion. 15-lər var idi 25 onları. Mixəç xanım, yenə performans göstərəcəksiniz, hə? Xanımlar, nəhayət ki, şeytanın ayağını qırmaq lazımdır. 15 ballı oyunda. Əslində, Azadə xanım bir dəfə qırıb. Digər iki xanım bu 15-likdən bir dənəsini də aparmayıb. Məsumə xanım və Nurlana xanım. Nəhayət ki, bu 15-likdən birini aparmağın vaxtı bəlkə gəlib çatıb. Keçirər. Biz sizə nə az, nə də çox 55 saniyə vaxt verəcəyik. Gördüyünüz o nazik çubuqlar vasitəsilə. Bu oyunu biz bir neçə dəfə oynamışıq, maraqlı oyundur. Çubuqlar vasitəsilə bir əlinizdən istifadə edərək o makaronları qazanın içərisindən götürüb boşqabın içərisindən qoyacaq. Bir-bir. İki-iki. Həm çətindir iki-iki, həm də ki, icazə yoxdur. 55 saniyədə vaxtınız olacaq. Hər bir iştirakçıya 55 saniyə zaman verəcəyik. Mixəç xanım artıq çubuğu götürüb. Yəni, nə demək istəyir? Yəni, mən artıq hazıram. Birinciliyi əldən vermək istəyir. Yox, birinciliyi yox, mən tələsəydim. Aydındır. İndi tam aydın oldu. Mixəç xanım, Azərbaycanın Gigenik kağız markası Sun, sevilən marka və bazarın liderlərindən biri olaraq 25 ildir bizimlədir. Hər bir evdə həm gündəlik, həm də xüsusi bayram masalarımızın bəzəyi də məhz Sun qul salfetləridir. Sun markasının salfet, qutu dəsmal, tualet kağızı, kağız dəsmal, yaş və cib dəsmalları həyatınızın hər anında yanınızdadır. 25 ildir həyatınızın hər anını asanlaşdıran Sun ilə həyat xoşbəxt, ümidli, sevincli olsun. Sun, həyat gözəl olsun. Onun icazə var. İcazə var. İndi onları xanımlarımızdan biri bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz, doqquz, on, on bir, on iki, on üç. 13 ədəd makaron. Mixəç xanım 13 ədəd, düzdür? 13 ədəd. 13 ədəd makaron. Nurlana xanım, yenə də Mixəç xanımın rəqibi. Rəqibi siz oldu. Sonda da iştirak eləsiniz, əvvəldə iştirak eləsiniz. Yenə də rəqibisiniz. Görək, 13 ədədə qarşı neçə ədəd? Mənə çox maraqlıdır. Yəqin ki, izləyicilərimizə də maraqlıdır. Hazırıqsa? Hazırıq. Çubuğu yəni istədiyimiz məsafədən tuta bilərik. Sizə necə rahatsa, sadəcə toxundurmayay. Hazırıqsa? Hazırıq. Başlayaq.
Stop. Bir, iki, üç, dört, beş, altı. Altı ədəd, Nurlan xanım. Bismillah. Sizin mən belə düşünürəm ki, bir balaca səhviniz onda oldu ki, daha doğrusu taktikanı düzgün seçmədiniz. Biraz çubuğu elə bil ki, makaronun içinə salmaq lazım. Hə, ona görə yapışırıq. Ona görə artıq Məsumə xanım iki nəfərin praktikası var qarşınızda. Bəli, bəli. İndi yəqin ki, müəyyən taktika seçmişsiniz. Hazırıqsa 55 saniyəsində də veriləcək. Başlayaq. Stop. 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 Buyuraq, elə sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. 13. 13 ədəd, Məsumə xanım. Bəli, 13 ədəd. Mixaç xanımı son anda yaxaladınız. Hətta bir dəfə əriz boşa getməsiydi, keçə də bilərdiniz. Deməli, bu mümkündür. Keçə bilərdiniz. Mixaç xanımın rekordunu təkrarladınız. 13 ədəd, Məsumə xanım. 13 ədəd, Mixaç xanım. Hələ ki, ikiniz eynisiz. Azadə xanım. Bəli. Elə birinci oyunda lobiyanı elədi, çıxız getdiniz. İnşallah makaronda udar. Yumuşalmasın da. Yumuşalmasın ki yaxşı. Yox, yumuşasın. Bəlkə nə qədər olsa təsir eləyər. Bəlkə də əslində. Biz bu oyunu bir neçə dəfə oynamışıq. Düşünürəm ki, Azadə xanım, beyninizdə bir taktika qurmusunuz. Sizin nə az, nə çox. Nurlan xanım ayrı oyunlarda olanda heç olmasa rəqibi tək olurdu. Amma sizin iki nəfər rəqibiniz var. Bir sağımda, bir sağımda. Bir rəqib deyəndə, üzüm yana baxın. Həmi Xəş xanım, nə deyirsiniz? Azadə xanım çatar sizə? İnşallah. İnşallah, Allah qısa. İnşallah. Allah hamını sevindirsin, hər kəs sevinsin. Amin. Hazırıq? Bəli. Hazırıqsa, mənim komandamı gözləyir. Başlayaq deyən kimi başlayırıq. 55 saniyədə sizə verilir. Başlayaq. Hayda, eləyə bilmirəm. Eləyə bilmirəm. Sonra davam edirik. Davam edirik. Vaxta var, narahat olmayın. Eləyə bilmirəm. Bir balaca sürəti artırsanız, narahat olmayın. Bizim tapırsan. Biz yenə hər iştirakçının axıra qədər mübarizə aparmasının tərəfdarıyıq. Yox, elə bilmirəm. Stop. Buyuraq sayaq, zəhmət olmazsa. 3, 4, 5, 6, 7, 8, 9, bu da 10. Əslində çata bilərdiniz, salmasaydınız çata bilərdiniz. 10.
10 əslində var olan vaxta görə çox yaxşı nəticədir. 10 ədəd. Gəldik indi. Buyurun zəhmət olmasa mərkəzə. Gəlin Mixək xanım. Buyur. Siz də buyurun mərkəzə. Yox, yenə yapmışsınızlar. Buyurun mərkəzə. Və biz gəldik, çatdıq çox kritik bir nöqtəyə. Bu hal bizim bəzi bölgələrimizdə yaşanıb bir neçə dəfə və orada olan iştirakçılarımız fərqli-fərqli qərarlar veriblər. Kimisi var olan bağı yarıdan bölüb, kimisi deyib ki, xeyr, mən mübarizəni axıra qədər davam etdirirəm. Biz bunun bir çox bölgələrdə şahidi olmuşuq və mübarizə də aparıblar, axırda balı tək götürüblər. Qarşınızda iki seçim var. Ya 15 balı tən yarıdan bölürsünüz, 7,5 bal, 7,5 bal, ya da razı olmursunuz, deyirsiniz ki, mübarizəni davam etdirirəm, sona qədər mübarizə edirəm, 15 balı mən tək qazanmaq istəyirəm. Yenə yaşadım.